Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Mingəçevirdə baş vermiş dəhşətli qətlə bağlı bəzi detallar məlum olub. Qonşuların sözlərinə görə səs-küy eşidərək qapını döyməyə başlayıblar. 20 ilə yaxındır Natella Çıraqova ilə qonşuyuq heç bir problem olmayıb. Anan qızı və oğlu yaşayırdı, yoldaşı Kəlbəcərlidir. 2 il olar ki, ayrı yaşayırlar, lakin boşanmayıblar. Əri sonuncu dəfə yeni ildə gəlib uşaqlara dəydi, səssiz-səmirsiz getdi. Hətta Natella Çıraqova ailəsini saxlamaq üçün bəzi vaxtlarda palaz yuyur, süpürgəçilik də edirdi. Qızını da çətinliklə universitetdə oxudurdu. Bu il ikinci kursa başlayacaqdı. Onlar sonuncu dəfə birlikdə mehriban ailə yeməyi yedilər, daha sonra oğlu həyata düşdü. Ardınca anasını öldürdü.